Salam. Salam. Niye gec geldin? Hiç. Elə belə. Sabah gedirəm. Ara. Əskər gedirəm. Get. Yaxşı yol. Amma səndən nigaran. Nigaran qalsan nə olacaq? Qalmasan nə olacaq? 18 ay gözləyə bilməyəcəm. Atam məni başqasına verdi. Nə? Barmağın tətikdə olduğu zaman mənim barmağıma üzüyü taxacaq. Düşmən əskərinə göz qoyanda sən sevdiyin gözlərə özgə baxacaq. Ömrümü verəcəm küləyə yelə, bugündən dərdinlə alışacağam. Düşmənə mən əsir düşsəm də belə, düşmənə dərdimlə danışacağam. Ən böyük düşmənin vətənindədir, sevdiyim bu qızı əlindən aldı. Bugündən taliyin öz əlindədir, taliyin gör səni nə günə saldı. Hicrindən dodağım söylə gülərmi? Göz yaşı içində gözlərim yatmaz. Mənim tək o səni sevə bilərmi? Özgənin sevgisi sevgi ucaltmaz. Dövranın sevgiyə nə ehtiyacı? Var onun hər şeyi, pulu, dövləti. Nə qədər sənin üçün olsa da acı, yəqin ki, aydındır, bağlı söhbəti. Olsa da o kəsin pulu, dövləti, mənim məhəbbətə sədaqətim var. Bazarda satmırlar pulla qeyrəti, mənim vicdanım var, məhəbbətim var. Sevgidən danışma, yanıb alışma. Sevgimiz bəxtimə etmədi kömək. Mənim taleyimə daha qarışma. Bu gündən vicdanı vətənə gərək. Getdiyim bax bu yol şərəf yoludur. Səngərdə vətənə xidmət edəcəm. Onun məhəbbəti varı puludur. Mən isə sevgiyə nifrət edəcəm. Sən səngər qoynunda, mən özgəsi ilə. Bir anlıq xəyalda səninlə ötək. Sevgilə ayrılıq zümzüməsi ilə, dəfn elə qəlbində yarandığı tək. Şirin xatirələrlə qəlbini ovud, çılğın məhəbbəti gözündə soyud. Əlvida deyirəm, sən məni unud. Bacarsan gözünün yaşını qurud. Bacarsan gözünün yaşını qurut.